ömür bir yazılı kitab olsaydı, mahkam taliyimi cırıb atardı. Mən öz qələmimi alıb əlimə, gələn günlərimi xoşbəxt edəcəm. Bağışla vaxtında deyə bilmədim. Səni sevdiyimi, əzizim sənə. Elə düşündüm ki, bütün məktəbim bilsə uşaqları güləcək mənə. Baxandı deyirəm, yasın uşaqlar. Nə qədər istəyir, gülsünlər mənə. Demək istədiyim, amma o vaxtlar deyə bilmədiyim bu sözü sənə. Eşitsin səsimi qoy bütün illər. Qınayan qınasın eybi yox mənim. Keçsə daradan çox uzun illər. Hələ də uşaq tək, sevirəm səni. Sevdim səni, sevdim deyə sonda yalnız qaldım niyə? Bir kəsim yox gözləməyə. Daha gəl sən gəlməsən də kim kəsildi bizə qənim? Nələr çəkdi başım mənim? Quruyub göz yaşım mənim. Daha sil sən silməsən də üsyan etmə qədərə. Bəlkə gəldi ki nəzərə, qaçaq üzü Xəzərə, sahildə cəmm olsun. Dön Rafiqlə hər yana, bütün Azərbaycana, kim əhdin dansa ona, məhəbbət qənim olsun. Sən ölməsən də bu iş bitti sən dərdindən daha ölsən ölməsən də mən sənsiz acam, sən köllü toxsan bu yetim tustaq canımı yandırıb yaxsan neyniyim, ay ürəyim, yanımda yoxsan əlacım budur ki, şəkilindən öpüm danış, o danışan dilindən öpüm. Söylə kimi səni sevən mənim kimi indi geçdi sən qədrimi daha bilsən bilməsən də elə getdin gəlməz oldun oldum bir də üzüm gülməz oldum daha gülsən gülməsən də görürəm gözlərin yaşla dolubdur üzündə qəm kədər görünür sənin əynində qara don başında örpək üzümə baxsan dinlənməyirsən hər gecə yoxma belə gəlsən. Bir xatirə qaldı səndən gözümdənəm saçımda dən bu eşq bitti sən dərdindən daha ölsən ölməsən də bu eşq bitti sən dərdindən daha ölsən ölməsən də çıx get həyatımdan, çıx get qəlbimdən pay verdim sənə mən haqda ömrümdən. Nə qədər sevsən də, ölsən dərdindən, silmişəm qəlbimdən. Çıx get, ömrümdən.
Dəfələrlə rezonansa öz həbsxana gündəliyini vərəqləyən, lakin kameramıza görünmək istəməyən və şərti adı Xalidə olan müsahibimiz bu səfər öz taleyini danışmağa qərar verdi. Onun səsinin titrəyişindən sanki daxili gərginliyi, ürək döyüntüləri və aramla vuran nəbzi duyulurdu. Üzü pəncərəyə əyləşsə də, ayna onun daxilini əks elətdirirdi. Utanıram, axı deyim, mən narkotik satmışam. Hər gündə həmin gecəni xatırlayıram. Edə bilirəm ki, bu dəqiqə oldu. Gözümün önündən getmir. Bir tanış vardı, onlara gedib gəlirdim. Gördüm ki, dolanışığı çox yaxşıdır. Soruşdum, nə işlə məşğul olursan? Dedi ki, narkotik satıram. Dedim, bəs qorxulu deyil. Qoxmursan, səni tutarlar. Dedi, yox, burada qorxulu nə var ki? Birinci razılaşmadım. İndi oturub fikirləşirəm ki, doğrudan da səhv eləmişəm. Artıq tamamlıq idi, heç lazım deyildi. Elə yoldaşımın aldığı maaş bizə sən demə bəs eləyirmiş. Nəfs, artıq tamah, varlanmaq hissi. Bu sadalananlar kişi yaxud qadın fərq eləməz, istənilən insanı öz yolundan döndərə bilər. O, ətrafındakı qadınlara həsəd aparır və asan yolla var-dövlət sahibi olmaq istəyirdi. Evdar qadın olsa da, dırnaqarası işgüzarlıq həvəsi Xalidəni qaranlıq dünyaya yuvarlayıb. Və bu da sonu. İndi nə təmtəraqlı yaşayış, nə villalar, nə bahalı maşın, nə qızıl brilliant mənim bu günümü əvəz eləmir. Balalarımdan ayrı qalmaq bilirsən necə çətindir. Onlarsız yaşamaq çox çətindir. O da bir anan balasıdır onu alanlar. Onlar da bədbəxt olur bizim sayəmizdə. İstəməzdim, heç istəməzdim. Yeddi kiloqramlıq narkotik maddəni ünvanına çatdıracağı təqdirdə 43 min dollarlıq ümumi gəlirdən 9 min dollar xeyir qazanacaqdı. Amma alınmır, Xalidə həbs olunur. Qardaşımın tanışı vardı İranla, o zəng elədi. Dedi, sumka var, ged onu götür, bir yerə verəcəksən, oradan da sənə xeyri qalacaq. Əvvəlcə razılaşmadım ki, mən tanımadığım adama necə gedim o sumkanı verim. Dedi, qorxma, onlar səni tanıyacaq yaxınlaşanda. Mən də yenə deyirəm, indiki ağlım, indiki düşüncələrim olsa eləməzdim. Mən də fikirləşmədən onun dediyi ünvana getdim. Aparıb sumkanı verəndə həbs olundum. Sən demə, alıcı polis əməkdaşlarıymış. O gündən bura hər gün özümü bədbəxt sanıram. Heç bilmirəm, bu ad necə təmizlənəcək. Bəli, bilirdim ki, bunun sonu yoxdur. Bilirdim. Amma nə bilim, haçansa burada olmuş olsaydım, yəqin ki, eləməzdim. Geri dönən məhkum. Bəzən olur ki, zindanı tərk eləyən və azadlığa qovuşmaq eşqi ilə alışıb yanan məhkum bura bir daha qayıtmayacağına söz verir. Məhkum yoldaşları, zabitlər, dilsiz, ağızsız həbsxana divarları və nəhayət, öz vicdanı qarşısında verdiyi sözü tuta bilməyəndəsə, hamı onu qınıyır.
Yazıcıda sizə sevda haqqında çəkiliş oldu. Mən onun gedişini necə sevinə-sevinə, həmin gecə doğrudan yatmadım, necə olmuşdursa gündəliyimdən oxudum. Çox səmimi etiraflarımı elədim ki, biz onun üçün çox sevinirik ki, o azad oldu, azadlığına qovuşdu. Həddindən artıq sevinirdik. Amma nə oldu? Heç 6 ay keçmədi ki, sevda yenə təkrarən tutulub gəldi müəssisəyə. Razıyam, Allah ömrümü alsın, amma buradakı cəzamı azaltsın. Tez gedim ailəmə, evimə qovuşum. Bilirsən, necə tələsirəm? Çox tələsirəm. Cəzamın bitməsinə belə 5 il, 8 ay. Amma komissiyama 1 il, 8 ay. Narkotik maddədən istifadə edən insan hansı vəziyyətlərə düşərmiş? Bəzən insanlar başqalarının bədbəxtliyi üzərində öz xoşbəxtliyini qurmaq istəyir. Amma başa düşmürlər ki, bədbəxtlik üzərində qurulan xoşbəxt həyat elə özü də bədbəxtliyə məhkumdur. Elə tutulduğum gündən bir neçə gün sonra çox peşmançılıq hissi ilə yaşadım əməlimə görə. Amma satdığım narkotika görə isə özümü qınamağım. Laləni xəstəxanada hansı vəziyyətdə görəndən sonra özümə bağışlaya bilmədim ki, sanki günahkar mən idim. Bütün bunları o yox mən eləyirdim. Mən narkotika alverçisi olmuşam. Amma onu istifadə eləyənin görməmişəm. Günlərin bir günü xəstəxanada müalicə alırdım. Çoxdan tanıdığım Xətçə xanımı gördüm. Narkomandı. Elə pis oldum ki, nə qədər bədbəxt olasan ki, bu əziz gündə evində yox, türmədə bayramı keçirəsən. Çıxandan az sonra yenə qurşanıb narkotika. Özü özünü təslim edib ki, ölməsin, sağ qalsın. Sən demə özü ilə bacara bilmirmiş. Dəhşətdə dözülməzdi. Mən gecə gündüz Allaha yalvarıram ki, ailəmə tez qovuşum. Bu da azadlıqda qala bilmir. Doğrudan da bədbəxtçilikdir. Mən indi bilmişəm ki, mənim satdığım narkotik necə fəsadlar yaradırmış. Xətçə xanımın yenə səsi gəlirdi. Ona dəyməyə getdim. Demək olar ki, həkimlər, işçilər hamısı cana doymuşdu. Elə biz də. Onun hansı bəlaya düşdüyünü öz gözlərimlə gördüm. Çox dözülməzdi. Nə özü dözə bilirdi, nə də bizə gün verirdi. Bax, onda mən bildim ki, çox böyük günah iş tutmuşam. Narkotikin nə böyük bəlaları varmış, bunu gözlərimlə gördüm. Səhərə qədər dəli kimi o tərəf bu tərəfə gedirdi. Özümü o qədər günahkar hiss elədim ki, sanki bütün bu olmuşları o yox, mən eləyəm. Utanan insan törətdiyi əməli özünə yaraşdırmır. O sanki bir paltara bənzəyir. Hamı kənardan diqqəti cəlb eləyən, bədən ölçülərinə uyğun gələn geyimlərə üstünlük verir. Heç kim geyindiyi ayaqqabını kiçik ölçüdə almır. Çünki geyim dar olanda insan da sıxılır. Elə darısqal həbsxana divarları arasındakı kimi. Bəlkə deyərsiniz, peşman olub, indi ona görə deyir. Bəli, peşmanam, həddindən artıq peşmanam. Heç özümə yaraşdırmıram. Nəinki özümə,
qadınlarımıza yaraşdırmıram. Bizim Azərbaycan qadınlarına yaraşdırmıram. Təkcə narkotiki yox, ümumiyyətlə türməyə düşməyi, bu günləri çəkməyi yaraşdırmıram. Demək olar ki, insana oxşamırlar, vəhşi bir heyvana bənziyirlər. Nə hərəkətlərin bilirlər, nə danışıqların bilirlər. Qarşıda olan böyüdümü, kiçidimi, onu belə unudurlar. Çox pis vəziyyətə düşürlər. Yəni, ona görə ki, artıq o istifadə eləmir. Onların dilində buna lomka deyirlər. Heç bir şey istəməyəcəm. Necə varamsa, o cürdə yaşayacam. Yəni, qani olacam. Bir də belə haram pullara əl uzatmayacam. Elə atalar düz deyib ki, hayla gələn, huyla gedər. Elə də oldu. İndi bu dəqiqə milyonun milyardım da olsun. Nə faydası? Ailədən ki, ayrısan. Hər gün uşaq o sözü mənə deyir, ana, bizə heç nə lazım deyil səndən savay, nə bu ev, nə eşiyi. Heç nə lazım deyil səndən savay. Biz heç nəyin ləzzətini bilmirik. Sənsiz sanki cavanlıqları da gedib uşaqların. Yaşlı bir adam kimi danışırlar mənlə. Utanıb xəcalət çəkirəm olan qarşısında. Hər dəfə onlar qapıya gəlib gedəndə xəcalətimdən ölürəm. Bir özə vermirəm. Yalandan təsəlli verirəm ki, işdi daha olub. Bəlkə anam avariyə düşüb öləcəkdi, ya ağır bir xəstəlikdən öləcəkdi. Allah istədi, bura saldı. Bu da müvəqqəti bir çətinlikdir. Bu da Allah Taalanın bir sınağıdır. Yəqin ki, keçib gedəcək balam. Mən bağışlayın ki, sizi bu cür incidirəm. Onlar da amma mənə elə ürək dirək verirlər ki, ana, sən də bizdən ötürü eləmişsən ki, biz yaxşı yaşayaq, amma belə yaşamaqdansa heç lazım deyildi. Bilirsən nə qədər peşmanam, onlarsız yaşamaq. Çox peşmanam. Səslərini bir gün eşitməyəndə ürəyim partlayır. Hər gün yuxuda görürəm. Hər gündə peşmançılıq hissi ilə yaşayıram. O gün olmur ki, özünü qınamayasan. Heç qadına yaraşandı, gəlib həbsxanada yatsın. Qadının yeri evidir, ailəsidir. Hər iki kəlmədən bir öz övladlarını xatırlayan Xalidə həm də anadır. Hiss olunur ki, kameradan çəkinməyinə əsas səbəb də elə budur. Balalarına utanç yaşatmamaq üçün öz istəyi ilə üzünü hamıdan gizlətməyə çalışdı. Lakin həbsxana pəncərəsindən düşən işığın təsiri ilə Xalidə qarşımızda qara kölgə kimi canlandı. Elə həbsxanada keçən qara taleyi kimi. Amma hər qaranlıq gecənin bir işıqlı səhəri də var deyirlər. Bu səhərin açılmasısa insanın öz əlindədir. Yaşanan hər gün sabahdan etibarən xatirəyə çevrilir. Bəziləri unudulur, bəzilər isə əbədi olaraq insan yaddaşına yazılır. Həbsxana həyatı yaşayan məhkumlar üçün isə burada yaşadıqları heç bir xatirə heç vaxt unudulmur. Burada düşünməyə zaman da çox olur. Bəzən düşüncələr onların beyninə, ürəyinə yük olunca
bu yükü gündəliyə çevirib ağ vərəqlərə köçürürlər. Salam mənim sirdaşım, gündəliyim. Bura həbsxanadır. Buranın ən böyük acısını, ağrısını adı azadlıqdır. Buradakı bütün məhkumlar kimi mən də bu azadlığın eşqi ilə yaşayıram. O həsrəti çəkə-çəkə cəza çəkirəm. Heç vaxt belə bir yazım olmayıb. Bugün baş ağrısı ilə oyandım. Çünki təzyiqim var idi. Bir təhər özümə gəlib ayağa durdum. Həyətə düşdüm. Yenə də hər günkü kimi eyni şey. Səhər yeməyi, səhər düzümü, nərd oyunu qızlarla söhbət edib, kitabxanaya gedib dərdlərimizi bölüşürük. Görünürdülər. Bilirsən niyə? Sevdanın gedişi bizi çox kövrətmişdi. Hamımız ağlamışdıq. Sevinirdi, evə gedir. Pis olurduq ki, bizi tərk edirdi. Qızlar yorulmuşdu. Bu ayrılıq çox təsir etdi bizə.